Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış şairə Nazilə Səfərinin 22 ildən sonra ana olacağı ilə bağlı məlumatlar yayılıb. Bir az Yeni Sabah azı istinadən xəbər verir ki, məlumatlara görə paytaxtda yerləşən klinikalardan birində ginekolog Natiq Məhərəmovun yanında müayinədə olub. Şairənin həftədə bir dəfə ad çəkilən həkimin qəbuluna gəldiyi və ultrasəs müayinədən keçdiyi bildirilir. Məsələ ilə bağlı saytımıza danışan 42 yaşlı şairi özəl həyatını gizli saxlamaq istədiyini deyib. Mən bu mövzuları danışmağı sevmirəm. Bu mənim özəlimdir. Belə şeyləri paylaşmağı sevmirəm. Bu haqda məlumat verə bilmərəm.